Azərbaycan Artsaxın utilizasiyası strategiyasını çoxdan hazırlayıb və artıq bu proses sona yaxınlaşır. İrəvan isə bu barədə danışıqların mövcudluğunu imitasiya edir. Əslində, Artsaxla bağlı heç bir danışıq yoxdur. Bu mövzu bağlandı. Bu barədə Ali İnstitutun direktoru Vladimir Lepexin Ermənistan mətbuatına müsahibəsində bildirib. Onun sözlərinə görə İrəvan Qarabağa görə Azərbaycanla müharibə aparmaq niyyətində deyil. Ermənistan faktiki qərb yönümlü siyasət yürüdür. Aydındır ki, bu səbəbdən Rusiya İrəvana dəstək prosesinə qatılmayacaq. Nəticə etibarilə, biz Ermənistanın Artsaq ideyasında tamamilə imtina etmək məcburiyyətində qalacağını görəcəyik. Hazırki şəraitdə Ermənistanın regional inkişafı yalnız bir istiqamətdə baş verə bilər. Bu ölkənin, Türkiyənin protektoratına çevrilməsi.